28 aprel tarixində Müxalifət Birliyi olan Milli Şura məhsul stadionunda miting eləyəcək. Siz sualınız belədir ki, bu indiki zamanda bu mitingi zəruri hesab edirsinizmi və mitingdə iştirak edəcəksiniz? İnşallah Allahın şümənində eləyəcəm. Postada mən bir şey nəzər gətirmək istədim, bir şey qeyd edeyim ki, çox adamlar sosial şəbəkələrdə yazıb miting olsaydı belə gedərdi, hamı millət ayağa qalxmalıdır. Onu deyənlərin 99% o mitingə gəlmir. Hamısı bir dənə deyir ki, başqa vaxt deyirlər ki, güc birlikdədir, amma ki, gəlir ki, stadiona mitingə çıxırsan, 5-10 nəfər adam tapılmır. Amma ən azından fərqi yoxdur, yəni mənə heç kəsdən qorxum yoxdur. Bir dənə onu demək istəyirəm ki, indiki zamanədə kim düzü danışsa, ya axıda qəbirdir, ya da ki, sivirdir. Tək ki, mən bilsəm ki, imindir mənim getməyimlə, orada nəyəsə inkişaf olacaq, nəyəsə kimisə qabağa gedəcək. Elə Mehman Hüseynovun özünü götürür jurnalisti. O heç sənə üstünə apardı. Ən azından elə içi mən qarşı çox bir oğlanın, çox adamın deyə bilmədiyi sözü Mehman yaradırdı, deyirdi. Bu isə heyf elə bir adamdan torbasını çıxıb göndərdi onu. İnşallah Allahın ki, mənə gedəcəm, niyə getmirəm? İnşallah. İştirak necə ki, indi mən sizə bir şey deyim, insanın özünün asılı başa düşün, indi insanlar baxır ki, indi o hansı işdə işləyir, hansı işdə işləyir. Məsələn, indi yüksək vəzifəyə malik olan insanlar məncə heç oraya mitingdə getməzlər. Məsələn, yüksək vəzifəyə malik olan insanlar getməzlər. Ancaq məsələn, ali vəzifəsi pis olan insanlar, yəni aşağı maaş alanlar orada iştirak edə bilər. Siz necə, siz gələcəksiniz yoxsa? Mən məsələn, özüm orta baba olduğuma görə, məsələn, bəzi insanların fikrincə gedə bilərəm. Mitingdə iştirak eləmək ümumiyyətlə mənim fikrim yoxdur. Bir də ki, baxın, miting nəyə lazımdır? Biz müharibə şəraitində yaşayırıq. Bizə lazımdır əminəmanlıq, ölkə rəhbərinin arxasında durmaq, qələbə çalmaq, Qarabağımızı almaq. Miting nəyə lazımdır? Kimə lazımdır? Mən onun əleyhinəyəm. Xəbərdar deyiləm, ancaq ki, iştirak edə bilərəm. Məsəl üçün, tələbələr üçün iş yerləri. Olmalıdır, ancaq yoxdur. Sonra nə olur? Kənardan təhsil haqqında əlbəttə. Təhsil biraz da güclü olmalıdır. Xeyr, çox da razı deyiləm. Biraz da güclü olmalıdır. Sonra bizim universitetimizdə, məsəl üçün, test üsulu ilə keçirilir imtihanlar, o dəyişilməlidir. Bunlar texnik universitetdə. Belə bir şeylər. 8 apreldə yoxsa 9 apreldə? 8 apreldə. Biz axı nəyisə oxumuşduq. Bəli, 9 aprel idi. Baş şəhər icra hakimiyyəti dedi ki, 8 apreldə. Onu 8-ə keçirdilər elə mi? Hə. Məsələ burasındadır ki, bu mitingin nəyə keçirilir? Özünüzü təqdim edin, zəhmət olmasın. Hə, buyurun. Hə. Professor Qüdrət İsaqov. Mitingin keçirilmək məqsədi filan o dərəcədə ümumiyyətlə heç kəsə aydın deyil. Bu miting niyə keçirilir? Nə üçün keçirilir? Bunlar qəti surətdə aydın deyil, məramı və məqsədi aydın olmayan mitingin mən ümumiyyətlə mənasını görmürəm. Bu mənim münasibətimdir həmin mitingə. Mənim münasibətim onların mitinginə mənfidir. Bu pis şey deyil. Dünyanın hər yerində belə bir şey var ki, sivil qaydada tələb etmək, hökumətin qarşısında qoymaq, xalqın güzaranı düzəltmək üçün məqsədə uyğun söz demək olar. Ancaq yalnız sivil qaydasında zorakılıq bir şeydir. Zorakılıqdan heç bir dünyada, heç bir xalq, heç bir ölkə xeyir tapıb, tapmayacaqdır. Məhsul sayına miting keçirəcək. Buna ehtiyac varmı və sizin buna münasibətiniz necədir? Siz qardaş, mən həkiməm, cərrahəm, beyin üstü müəllimiyəm. Mən belə hesab edirəm ki, cəmiyyətdə də İnsan orqanizmində də barmaq həmişə başa tabi olmalıdır. Mən müxalifətin olduğunu vəbşə qəbulləmirəm. Əgər müxalifət varsa bir cəmiyyətdə, indi bəlkə düz də demirəm, bu deməkdir ki, cəmiyyət qaydasında deyil də. Diktatura kimi çıxsa da, gərək normal cəmiyyətdə barmaq başa tabi olsun qədər. Ona görə heç bir müxalifəti mən heç vaxt necə istəyirsiniz qəbul edin, heç qəbul edəməmişəm, heç bir mitingə də getməmişəm, getməyə də lazım bilmirəm. Çünki mən bilirəm ki, əgər barmaq başa tabı olmursa, demək xəstədir barmaq. Barmağı kəsib atmaq lazımdır.